Deməli, mənim anam Məmmədova Əminə Hüseyn qızı mart ayının 7-sində ayağın trofiki xora xəstəliyi. Yəni biz bildiyimiz qızıl yer idi, burada onu çıxartdılar ki, trofiki xora xəstəliyi. Gətirdik burada qəbul şöbəsinə. Qəbul şöbəsi dedi, bizdir deyir. Həqiqətən cərrahiyyəli xəstədir idi. Getməli idi terapiyaya, ürək şöbəsinə. Orada yata-yata cərrahi işlər üzərində görülməli idi. Boşun, bula bir müxtəsər. Qəbul elədilər cərrahiyyə şöbəsinə mənim anamı. Mənim anamı cərrahiyyə şöbəsinə salandan sonra Rasim həkim otağına saldı məni. Burada Rasim cərrah həkimi idi, Rasim həkim. Mənə dedi ki, sənin anovun müalicəsi burada 13-14 günə başa çatacaq, bizim qonağımız olacaq. Buna görə də sən mənə 200-300 manat pul verəcəksən. Mən də səhər gətirdim ona 200 manat verdim. Həmin o pulu istədi məndən verdim və mənə dərmanlar yazdı. Yəni, Respublika Prezidentinin səhiyyəyə ayırdığı pullar, paralar hara gedir bilinmir, amma burada mənə işbirisindən tutmuş, bintindən tutmuş, vazafiksindən tutmuş, açıq pampersindən tutmuş, daha hər bir şey mənə aldırdılar bunlar burada. Hər şeyi, hər gündə alırdım. 30 gün burada xəstəmiz yatıb, 30 günün ərzində də həmin xəstənin lavazimatları ki, nələr yazılırdı, eyni qaydada alınırdı bura. Həmin o, yəni ki, ləvazimatda. Sonra bir ay yatdıqdan sonra şöbədə, 3 gün idi mənim anam burada yatanda, həkim mənim anama baxmadı, pulu almağına rəğmən baxmırdı mənim anama. Mən Səhiyyə Nazirliyinə bu ilə bağlı şikayət verdim. Səhiyyə Nazirliyi də bu şikayəti qəbul elədi, zəng elədi bura. Bunlar mənim dərhal, Rasim gəldi, baş tibb bacısının otağında mənə 200 manatı qaytardı. Qaytarandan sonra mənim anama yaxın getmədi o adam, həmin həkim. Mən də gəldim şöbə müdürünün yanına, Mahir həkimin bayaq qaçdı, yəni gördüyünüz kimi. Onun otağına girdim ki, mənim həkimimi dəyiş. O isə mənə cavabında olaraq dedi ki, biz həkim dəyişə bilmirik, həkim o olacaq. 20 gündən sonra təzədən Mahir məni saldı içəri, anamın ağırlaşırdı ged-gedə. Ged-gedə, baxmırdılar çünki. Ağırlaşmağını görərək dedi, anon öləcək, götür anonu apar. Mən dedim, öləcək, burada öləcək. Mən biləcəm onun ölüm səbəbi nədəndir. Çünki mən evdən onu adi infeksiya ilə gətirmişəm. Sən bunu infeksiya ilə öldürəcəksiniz, qoy mən ölüm səbəbini də biləcəm. Mənim anam bir ay şöbədə yatdı, saldılar reanimasiya şöbəsinə, 3-cü mərtəbəyə qaldırdılar. Reanimasiyada da 10 gün yatandan sonra mənim anama orada olmazın işgəncələri verdilər. Baxmırdılar, eləmirdilər, arvadı aç saxlayırdılar, su saxlayırdılar, boşum öldürdülər. Mən restorandan mənə yemək aldırdılar, özləri yiyirdilər barmisada. Pampersləri aldırdılar, başqa xəstələrə geyindirdilər. Arvad baxımsız sizə göstərdim həmin o irinli, o irinli yaranı mən sizə göstərdim ki, mənim anamın vəziyyəti burada, bunlar necə saxlayırdılar. Baxa bilərsiniz. Görsən bir, işığını tam artıram. Gəlin burada köyəyik, gəlin görəcəksiniz. Buyurun. Həmin bax bu yara onun Həmin bu yara, baxın, burada bu cür saxlayırdılar xəstəni. Hansı ki bu xəstə, bu cür tipli xəstələr gündə 2 dəfə privyaska olunmalı idilər, gündə, hər gün. Bunlar mənim anam ağrılarla öldü, Allahın ona yazığı gəldi axırda apardı onu ki, yəni bu əziyyətdən qutarsın, bu vəhşilərin, bu canilərin, qaddalların əlindən qutarsın mənim anam. Bu sabunçu xəstəxanasında mənim bacımı da 97-ci ildə öldürüb təhvil vermişdi, 19 yaşında bizə. Yəni həmin bura sınıqla gəlmişdi, sınıqla ki xəstə ölməz. Bunlar onu öldürüb bizə təhvil vermişdilər. Həmin buranın bax həkimləridir. Bivec, yəni işində məsuliyyətsiz, hamısı pul, girirdin reanimasiya şöbəsinə qapıda salam mələki xəstənin yanına qədər pul idi. Çıxırdın pul idi. Burada qapını döyürdün pul, çıxırdın pul. Hamısına pul. Sanitarka gəlir pul ver. Mesistrə gəlir pul ver. Verirdi. Allah şahidimdir, hamıya da pul verilirdi. Bir dənə Rasim mənə 200 manatımı qaytardı. Həmin pulu qaytardı. Amma o 200 manatın, amma o 200 manatın müqabilində, bax görürsünüz xəstələr hamısı burdan şikayətçidirlər. Azərbaycan Respublikasında 3 saylı kliniki xəstəxana adı gələndə hamı burdan bir yana yanaşır bu xəstəxana. Düz danışır. Bunlar mənə də yaman günü qoyub bu hala salıb. Mən Səhiyyə Nazirini istəyirəm. Pensiyamı yazmağa, balalarımı saxlamağa. Bu düz deyil. Düz deyil. 2 ildir mənə fırladır, 3 ildir fırladır, bugünə qoydular mənə. İndi də gəlib fırladır mənə. Asma, beyin quruması, qulaq eşitmir. Ta hara salamaqdır. Yoxdur bu yerin yəsi gələb, yəli eləyibsə.
bir rəhbərlik eləyə bizə. Nə özümə pensiya ala bilirlər, nə yardım ala bilirlər. Hər şeydən şikayət. Kimdən dilənim mən? Kimdən pul alım, iğnə dərman malım? Oradan yazır, gəl, dərmanı bura. Buradan dilməyə dərman verir. Özünüzü təqdim edin, adınızı soyadınız. Mahir İbrahimov. 13 il dondurulub, sabınçıda yaşayıram. Güzdür. Burası eləməmişəm, bundan sonra eləyəcəm. Allah haqqı sabada burada məsul, benzini götürüb deyib buradan, prezident arabalarının qabağında sözümü deyib əməl eləyəcəm. Düz edirsiniz. Çək qardaş. 37 gündür. Mənim anam. Mənim anam. Hökumət başçımız var. Sağ olsun rəhbərimiz. Mənim anam düzdür. Burada vəfat etdi. Buradan götürdülər, meyidi apardılar, anatomiya. Ora bura elə bilirlər ki, cəmaat. Patoloji anatomiya birliyinə apardılar. Mənim anamın meyidini buradan ayın 16-sı meyidi müayinə elədilər. Təftiş ilə elədilər, müayinə olundu. Mənə təqdim elədilər meyidi, apardıq, dəfin elədik kənddə Məştağada. Ondan sonradan 37 gündür, bugünkü günə qədər prokurorluq mənə hələ ölüm səbəbini demir. Prokurorluq orada əlini qolunu salladıb gezir, Respublika Baş Prokurorluğuna, Bakı Şəhər Prokurorluğuna hər yerə mən şikayət eləmişəm, rəsmi qaydada müraciət eləmişəm, onlayn məktub vermişəm, hamısına bu barədə şikayətlərimi bildirmişəm. 12-ci bölmə mənim anamın meydini buradan şəxsən özü xəbəri var, aparıblar, təhvil veriblər patoloji anatomiya birliyinə. Sabuhi müəllimin icraatındadır bu iş, heç kim baxmır. Gedmişəm Sabuhinin otağına, deyir ki, cavab gəlməyib. Sən necə işçisən ki, sən cinayət işi var sənin icraatında. Sən o icraatın bir dənə cavabını ala bilmirsən. Sən necə işləmirsən, çıxın gedin işdən bayra da. Sonda hamı da işi gücü qutaranda qaçır prezidentin yanına ki, prezident kömək elə. Prezident nə ilə üçün? Məmurlar alçaqdır. Məmurlar işləyə bilmir. Məmurlar şərəfsizdirlər. Heç nə işləri ilə məşğul ola bilmirlər. Bəzi məmurlar, dırnaq arası ki, var özləri qəşən bilirlər. Hamısı bilirlər kim kimdir, kim nədir, kim nə işin məhsəbinə qulluq eləyir. Hamı qəşən bilirlər. Hamı bilirlər. Birini də hədi əyri çıxır, qaçırlar. Qaçırlar şeyə, prezident aparatının qabağına. Prezident aparatlıq döyürək, gəl bu alçaqları buradan təmizləyin. Girmişəm içəri. Həkim mənə çıxardır bayra. Gəldiyi çıx bayra. Niyə çıxıram bayrayı? Sən həkimin qatildir, mənim anamı öldürüb. Mən niyə çıxıram bayra? Gəl yaxınlaş, zəhmət olmasa yaxınlaş. Ərazi üzrə. İndi gəlmişəm Mahir doktorun qabağına. Mahir doktor qaçır burda. Gəl yaxınlaş. Zəhmət olmasa. Bəli, açılıb. Bak, şəhər prokurorluğu bilir. Respublika baş prokurorluğu bilir. Hamısı bilir. Hamısı bilir. Fərdi göstərməyin də jurnalistlər. Hamza məlumatı var bu haqda, heç kim baxmır. Anamı burdan patologiya, anatomiya birliyinə aparanda 12-ci polis bölməsinin işçisi ilə mən təhvil vermişik ora, morqa. 16-sı da gedib meyidi götürmüşəm oradan səhər. Deyiblər ki, 20 gün ərzində cavab deyiləcək, 37 gündür mən anamın ölümünü bilmirəm. Diaqnoz nə qoyulmuşdu və hansı maliyyədə? Heç nə bilinmir. Heç nə bilinmir. Səhiyyə Nazirliyi. Səhiyyə Nazirliyinə dəfələrlə şikayət eləmişəm. Mənə məktub göndərib Səhiyyə Nazirliyi, buranın həkimini müdafiə eləyirlər. Ki, Rasim doktor belə dedi. Rasim doktor qələt eləyir belə deyir. Rasim doktor mənə pulumu yiyib. Nə qədər pulunuzu yiyib? 200 manat pul vermişəm, ondan da əlavə pullar vermişik. Yedizdirmişik, bəli, bəli. Dərmanlar dövlətin xəstəxanaya ayırdığı pullar ki var. Dərmanlar alır da hökumət, prezidentimiz. Düzdür, cənab prezident. Səhiyyə sisteminə pul ayırır. Bunlar həmin pulu dərmanları alırlar, aparlı apteklərdə satdırırlar, sonra mənə həmin dərmanları aldırırlar. Ringer, 1 manat 90 qəpili Ringer sistemini. Qədər. Mən gedib aptekdən almışam. Girmişəm baş tibb bacısının otağına, kasetlərlə doludur. Amma vermirlər xəstələr. Vermirlər burada xəstələr. Bint aldırırlar, Vazafix aldırırlar, Şpiris aldırırlar, açıq pampes aldırırlar. Amma anamın ayağını da göstərmişəm, qardaşlara göstərdim. Bir şey soruşum sən. Nə siz, bax, bu dərman vasitələrinin burada olub sizə verilməməklə bağlı prokurorluğa bu hamısı Səhiyyə Naziri, bəli hamısını yazmışam Respublika Baş Prokurorluğuna. Prezident aparatına hər yerə yazmışam. Prezident aparatını qınamıram. Onlar müraciətlə bağlı biraz gec cavab verirlər. Çoxdur müraciətin çoxluğudur. Amma prokurorluq mənə gələndən bir də kodla məktub göndərir ki, baxırıq. Hələ baxırsan sən? Bəli. Adınız necə oldu? Məmmədov Rəfiq. Buyurun. Vermişəm mən yazılı mən prokurorluğa lazımsa bir vəzifə verir. Rəsmi qaydada müraciət. Rəsmi qaydada. Həm xəstələrin gedişatla bağlı, həm çətinlik yaranmasın, həm müəllim, mən polisə necə deyirlər, qanuna necə deyirlər, hörmət eləyən adam. Sağ ol, çox sağ ol. Çünki özüm də hüquqi xidmətlərdə çalışan adamam. Mən bunların hamısını qəşəng bilirəm. Mənim dərdimin səhəri bilirsiniz nədir? Mənim dərdimin səhəri.
bu həkim buranın qəddar, cani, necə deyim, nə deyim, hər şey ona paloşundur. O insan mənim anamı öldürüb, əlini qolunu salladıb gezir. Onun mağmurəlik olur. Ha, bəli, Respublika Baş Prokurorluğuna, şəhər prokurorluğuna, Sabuhi müəllimə, delalar var hamısı. Heç kim baxmır. 37 gündür mənim anamın meydindən mənə xəbər vermirlər ki, bu arvad niyə ölüb. Onu yazdı surətdə, lazım olsun Sabuhi müəllimə. Prezident aparatına da gitmişəm. Valla prezident, bu ana deyə, bilirsiniz necə, bilirsiniz də, hamının anası, Allah hamının varlığına cansa, 66 yaşda arvadı, mən 37 gündür qəbirin üstündən əl çəkmirəm, ayrılmıram. Niyə? Gəl gedə prokurorluğa, bir arvad. Bərabər gedə prokurorluğa, prokuror qəbuluna. Mən manisini də, mən nə lazım bu çöpü yolda? Gedə yolda. Gedə. Gedə şöbəyə, onun şöbədə məqrolluğun nümayəndəsi dəvət olunmadı. Masın var. Əyləşin. Əyləş. Yoruz maşın var da o gündə. Onunla da çıxar. Rəşad, sən qardaş olunur. Gəl. Aksiyanızı baş tutmuşsunuz. Bəli, bəli. Və buradan geri çəkilməyəcəm. Mən sözümün də ağasıyam. Ya burada Rasim Həkim. Həbs olunub, qanun qarşısında cavab verəcək, ya mən onu öldürəcəm, özüm qeyb oturacam içəridir. Yəni, mən bu sözümü bir metr dala dibinə kimi, dərininə qədər gedəcəm. Burada Rasim Həkim qanun qarşısında cavab verəcək, Mahirlə bir yerdə, bax, qaçdı. Siz özü şahid oldunuz ki, Mahir Həkim necə qaçdı? Cavab verəcək, ya da cavab vermədiyi təqdirdə mən onu özümü öldürüb, qeyb oturacam içəridir. Mənim də itirəcəyim heç nə yox idi, anam idi, o da getdi. Vəssalam. Yəni, mən gedir indi demir prokurorluq orqanına, gedir prokurorluq orqanına. Aksiyada keçirirəm, əcəb eləyirəm, hüququm var, vətəndaşam. Buranın alçaq həkimlərinin cinayətindən danışıram. Bacımı öldürdülər, danışmadım. Anamı öldürdülər, daha niyə susum? Balamı öldürdülər, danışmadım. Nə var da olar? Məhməd ol, Rəfiq. Rəfiq. Zəhmət olmasın, bura burada. Gəl, yaxınlaşın. Aşır, aşırsın. Ya, deyə gətirmişik. İnfeksiya saldılar yazıq arvadının ayağına, ağrılar içində öldürdülər arvadını. Səhv müalicə ilə.